Gedəbəy polisinə çörək yurd adlanan ərazidə Çanaqçı və Nərimankənd kənd sakinləri olan 3 nəfərə məxsus 46 min manat dəyərində ümumilikdə 41 baş inəyin oğurlanması barədə müraciətlər daxil olub. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqları törətməkdə şübhəli bilinən Şəmkir rayon sakini saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Rüfət Dağıyev, Səs TV, Gedəbəy.